Salam dostlar, hər vaxtınız xeyir olsun. Siz Millionars kanalındasınız dostlar. Bu gün nə çox maraqlı bir treydimiz olacaq. Çox maraqlı bir videomuz olacaq. Deyərsiniz ki, video necə deyirlər, treyd eləmədən hardan bilə bilərsən? Dostlar, treyd eləmədən bunu beynimizə artıq yerləşdirməliyik dostum. Videoya sona qədər baxmaq lazımdır. Çünki bundan sonra mən çalışacağam videolarda bir yana voucher qoyum. Həman voucher kim videonu baxdığı müddətdə birdən ekranda rəqəm ola bilər və yaxud da ki hansısa bir hərf ola bilər, böyük, kiçik və yaxud da hansısa bir söz ola bilər. Milli sekund, yəni milli saniyə belə görünüb yoxa çıxacaq dostlar. Kim onu tapsa, həmin adam birbaşa yəsir Instagram-a bizdən 10 manat hədiyyə qazanacaq. Yəni videonu sona qədər izləmək lazımdır ki, bu voucheri Görəsiz. Plus dostlar, bizdə hər həftə bir nəfər 100 manatı aparır. Ona görə də bizim kanalımıza abunə olmaq, bizə dəstək olmaq, şərh bildirmək, videoları like eləmək və başdan ayağa izləmək, həm də voucher var dostlar. Voucherə görə siz yenə də hədiyyə qazana bilərsiniz. Belə dostlar, keçək artıq biz ticarətimizə, görək bazarda nə var, nə yox. Çünki bu günlərl 6-cı gündür və maraqlı olacaq. Getdik. Deməli dostlar biz kanala keçid alırıq və belə bir gözəl bir YouTube'umuz var bizim. Dostum, YouTube kanalımız var. Əgər sən ilk dəfə baxırsansə, gəl mən sənə 1-2 məlumat verim. Deməli dostum, son videoya baxırsan və videonun altında belə bir ə link ə, görəcəksən dostum. Belə bir link var. Həmin bu linklə qeydiyyat etdikdə sən birbaşa bizim chat kanalımıza, chat qrupumuza, Telegram chat qrupuna daxil olursan və bizim treyderlərin içində olursan. Deməli belə, ə, bunun üçün nə ilə məlumat qeydiyyat edib sadəcə Instagramda müraciət eləmək lazımdır. Sonra burdakı yazını diqqətlə oxuyuruq, dostlar ə, və əməl edirik. Sonra dostum şərh yazırıq və konkursda iştirak edirik. Və salam. Smileyq və yaxud da ki Spam mesajlar qəbul olunmayacaq. Vəsə, so, gedək biz e, basaq burada öz linkimizə, dostlar, maraqlı videolar çoxdur. E, keçid alıb baxa bilərsiz. E, yəni bizdə fərqli temalarda e, videolar var. Yəni keçid alıb baxa bilərsiz. Deməli belə görək e, nə gələcək, dostlar, həmin bu platformanın linki əlbəttə ki, göstərdiyim yerdə aşağıda da. Dostlar, bu günləri Ə, ticarət eləyəcəyik biz dostumuzun istəyi ilə demişdi ki Bollinger ə, indikatoru ilə zəhmət olmasa bir ticarət eləyərsiz baxaq görək necə də həmin indikator həmin indikatordan ə, indikatordan istifadə eləmək olaram dostlar ə, ilk öncədən deyim ki mən indikator həvəskarı deyiləm amma sizə bugünkü videoda indikatorlardan bu indikatorun üzərində ticarət eləyəcəm və sözləzəm göstərirəm ki, indikatorla ticarət eləmək nə qədə məqsədə uyğundur və yoxdur ki, uyğun deyil. Deməli uşaqlar, Bollinger-i qoşmuşuq biz. Tak, mənim öz strategiyam var. Öz strategiyam haqqında videolar, çox videolar da var mənim strategiyam. Elə tək-tük videolarda mən indikatoru göstərirəm. Kəsis alıb baxa bilərsiz. Lap bundan öncəki videoya baxa bilərsiz. Yəni orada da mən öz strategiyamla ticarət edirəm. Dostlar, burada belə bir görürük ki, belə bir situasiya yaranır bizdə ə keçə davam biz 2 dəqiqə müddətinə. Tak bizdə 1 dəqiqəlik şamlarla da əlbəttə ki, dostlar. Burada biz görürük ki, Bollinger-un SM orta xəttinə gəlib çatdıqda birinci əməliyyatı bir riski ataraq aşağı əməliyyat açırıq 2 şam müddətinə. Çünki dostlar, biz bu tərəflərə baxsaq görərik ki, ortadakı xəttdə çatdıqda həmişə qiymət geri qayıdıb, dostlar. Burada da düşünürük ki, həmin situasiya olacaq və bizdə qiymət geri qaydacaq dostlar. Görək indi necə olacaq bu əməliyyatın axırı. Bollinger dostlar, Bollinger də bizim texniki analiz kimi bir şeydir. Sadəcə köməkçi bir indikatordur. Burada biz görürük ki, burada necə deyirlər? Necə bunun hələ tənzimləmələri də var. Burdakı tənzimləmə hal-hazırda ə üstündə olan tənzimlənmədir və mən çox da həvəskar olmadığıma görə Bollinger-dan istifadə edirəm. Siz necə istifadə edirsinizmi? Ə, və ə, necə nəticələri var Bollinger-ın? O vəladə də ə, yaza bilərsiz dostlar. Deməli belə baxırıq biz. Burada belə balaca bir pinbar açıldı. Bu pinbar bizə ə, necə deyirlər? Belə bir motivasiya verir ki, pinbardan sonra qiymət dəyişir görək necə olacaq. Hələ vaxtımıza var. Əlbəttə ki, vaxtımıza hələ 50 saniyə var, dostlar, 50 saniyəmiz var hələ vaxtımıza və 50 saniyə müddətində sən 1 saniyəni ayırıb bizə bir dənə like qoya bilərsən. Çünki sənin likeın bizim üçün çox əhəmilidir, dostum. Deməli belə. Dostlar, iştirak eləyin konkurslarda da iştirak elin, yəni dəstəy olun kanala, ə, TikTok-da, YouTube-da, Instagram-da bizi izləyin dostlar, videolara dəstək olun ə, və bir gün inşallah sən də dostum qalib ola bilərsən və bizdən ə, prizi apara bilərsən. Deməli belə, vaxtımıza 17 saniyə qalır əlbəttə ki, burada isə biz görürük ki, bizdə solda olan situasiyalar özünü burada da əks ettirir. Mən həmişə demişəm ki, dostlar, tarix təkrarlanır burada. Tarix təkrarlanır və bizim əməliyyatımız plusla bağlanır və biz burada 80-90 dollar gəlir əldə edirik, dostlar. Bu da bizim pulla gəlir eləyir hardasa 153 manat. 153 manat sərf eləmirəmsə pul eləyir və biz burada bunu götürürük. Deməli, dostlar, burada yenə də qiymət necə deyirlər, davam eləyir getməyə. Biz yenə də əməliyyat aça bilərik, amma yenə də mən indikatora görə bir fərqli bir situasiya tapmalıyam dostlar. Görək ə, başqa bir situasiyalarda indikator özünü necə göstərir? Ə, burada biz texniki analizlə belə baxsaq görürük ki, burdan məncə ə, <coughs> Bollinger hal-hazırda aşağı göstərir. Ə, baxaq görək mən dostlar ə, Bollinger-a uyğunmayaraq açacağam əməliyyatı ə, və mən burdan yuxarı əməliyyat açacağam 2 dəqiqəlik. Bollinger göstərdiyi isə aşağıda ola bilər ki Bollinger düz dedi, mən səhv dedim ya da ki mən düz dedim, Bollinger səhv dedi dostlar, öz fikrinizi bildirin aşağıda. Belə kontent maraqlıdırsa, daha çox indikatorlara uyğun da videolarımız gələr əlbəttə ki. Öz strategiyamızda öz yerində, öz amplasında qalır. Deməli dostlar, görək biz bu mən buradan niyə görə yuxarı açdım? Mən öz baxış bucağımla deyim sizə Mən nəyə görə orada ə, aşağı açdım. Spiceq indikator instrumentləri. Tamam, bizdə rəssavaniya, rəssavaniya da bizə biz luç. Dostlar, luç qoyduqda biz görürük ki, aha. Gətirək bir dənə burdan çəkək aşağı, birini qoyaq bura və bunu da dostlar çəkək aşağıdan belə bir şey. Deməli, burada mən nə görürəm, dostlar, görürəm ki, bir toxunuş var. İkinci toxunuş, üçüncü toxunuş və bu dördüncü toxunuşdur dostlar. Tam olaraq toxunmurub. Ola bilər ki, mən biraz tələsmişəm. Amma söhbət ondan gedir ki, dostlar, yenə də burada mən ə, birinci əməliyyatı riskə atmışam. Yəni biraz da gəlsə bu xəttə də isə mən burdan yenə də yuxarı əməliyyat açaram. Bollinger da aşağı göstərdiyi kimi mən sadəcə yuxarı açmışam, çünki heç bir xəttləri gözləmirəm mən və öz bildiyimi edirəm. Bollingerin Bollinger göstərdiyi kimi etmirəm, dostlar. Hal-hazırda bu mənim öz analizimdir ata görürük ki dostlar qiymət hələ bizim açdığımız diapazonda oynayır, rəqs elir, hələ ki buralardadır və balaca belə bir pinbarlar çəkir. Və bu o demək idi ki, qiyməti aşağı buraxmaq istəmirlər və basmaq istəyirlər yuxarı. Vaxtımıza az qalır. Biz burada nə edə bilərik? 1 dəqiqəlik mən 200 dollar istəyirəm yuxarı əməliyyat açım dostlar 200 dollarlıq əməliyyat yuxarı açıram və birinci əməliyyatımız bizim minusla bağlanır bunu 1 dəqiqəlik niyə görə açdım mən düzdür böyük bir riskdir amma ona görə açdım ki dostlar bir dənə kolleksiya mənə bas eləsin ikinci kolleksiyanı gözləmək istəmirəm çünki çox dəymə olub və burdan qırılma ola bilər dostlar burada Bollinger təxmini düz göstərdi amma bu o demək deyil ki mənim əməliyyatım səf idi. Sadəcə dostlar, biraz vaxtımız çatmadı. Görürsüzmü? Ona görə də mən artıq 1 dəqiqəlik operativ əməliyyat açıram və ə, ə, əməliyyatımın sonunu gözləyirəm. 2 dəqiqə niyə açmadım? Çünki dostlar, bu ampul, ampuladan sonra bax bu ə, qalxışdan sonra elə ola bilər ki, baxın, burada Bollingerə dəyərək yenidən qiymət gələr aşağı. Amma bu boyda ə, şamın bağlanması qiymətin yuxarı getməyinə işarədir, təbii ki yam yəni, buralara baxa bilərsiz. Gördüzmü? Birinci əməliyyatımızı minusla yekunlaşdırdıq. İkinci əməliyyatımız artıq bizdə plustu dostlar və qiymət gedir yuxarı. Bollingerə baxsaq biz dostlar, Bollingerdə bu xətti keçdi və gəlin biz burdan 2 dəqiqəlik yuxarı əməliyyat açaq. Bollingerə uyaraq açırıq dostlar, çünki Bollingerin orta xəttini biz artıq keçmişik və yuxarıda bağlanmışıq və burada da biz görə bilərik ki, Bollinger-ın orta xəttini keçib yuxarıda bağlanan şamlar, bax burada artıq səf olub. Bax burada qalxıb, gördünüzmü? Bollinger aldatdı və yenidən qiymət getdi aşağı, özlə e, impulsiv şəkildə getdi. Bax, bayaq sizə dediyim situasiyadır. Bu qaldıra bilərlər, sonradan yenidən yendirə bilərlər, dostlar. Biz burada yuxarı əməliyyat açmışıq. Hal-hazır ki, Yenə də bayaqki tələnin ikinci versiyası ola bilər. Buranı göstərərlər, guya qaydır və burdan dostlar, bunları ə, bilmək yaxşıdır ki, siz artıq ə, bir şey olanda ona qarşı nə hərəkət eləmək olduğunu bilirsiniz. Yaxşı. Hələ ki vaxtımız var, uşaqlar. Mhm. Əgər burdan qiymət gəlsə buralara demək qırılma olacaq 100%. Tak. Deməli belə görürsüzmü? Qiyməti basırlar hal-hazırda. Hələ vaxtımız var uşaqlar, hələ vaxtımız var. Bu vaxt dərsinə çox şey ola bilər. Görürsüz basırlar yuxarı amma görsən ki ə, yenidən ə, eyni eyni adamlar da o yan bu yana qiyməti basırlar. Tamam baxırıq biz situasiyaya, situasiyaya baxırıq yaxından. Yaxı, nə qədə vaxtımıza qalıb? 25 saniya qalıb. Heç bu şam dəbərmək istəmir yerindən uşaqlar. Belə bağlanarsa, aha, bu şam bağlandı və nə açıldı orada bizdə? Mhm, <tik> yaşıl açıldı, dostlar. Biz 100 dollar yatırmışıq bura, düzdür? Mhm, gördüzmü? Burada Bollinger biraz bizi allatdı və ya xodda ki tam olaraq allat. Dostlar, burada ə, əslində yuxarıdan aşağı baxdıqda aşağı əməliyyat açmaq lazımdı. Bir dənə aşağı eləyək və 200 dollarla aşağı əməliyyat açaq situasiyanın davamına uşaqlar. Çox riskli əməliyyatdır. Əslində belə ağlсыз əməliyyatdır uşaqlar. Yirmək lazım deyil belə yerə. Çünki görürsüz ki şamlar hırda-hırda bir yerdə ciyab bir yerdə flet gedir. Yəni girməmə davam məsləhətdir belə əməliyyatlara. Prosta video maraqlı olsun deyə nəsb belə bir adrenalin yaşayırıq. Məsələn, bu indi minus olsa, ondan sonra vəziyyətdən çıxmaq falan belə maraqlı şeylər olur da dostlar, yəni maraqlı olur. Və buna görə bir like istəyirəm sizdən. Görün bizi necə aldatdılar, aşağı göstərdilər, korreksiya qırılma üçün, amma görürük ki, qiymət çıxıb getdiyində yuxarı və biz bir dəqiqəlik əməliyyat açmışıq deyə bizdə polibomu minus olacaq. Ona görə də çıxıb gedirik bu valitodan, görək başqa yerdən nə var, o tisilərdən nə var bizdə uşaqlar, o tisilərdə nə var bizdə. Deməli, aha. Burda nədir vəziyyət? Yəni 5 dəqiqəlikdə baxaq uşaqlar, 5 dəqiqəlikdə nə var bizdə? Euro dollarda çox mənasız bir situasiya var. Mənasız bir situasiya var, deməli bir yuxarıdan, iki yuxarıdan. Aha, burada da bir şey yoxdur. 80%dlik AUD USD-də nə var? AUD USD-də də biz buralara qoysaq, tak belə eləyə bilərik uşaqlar. Aha əməliyyat açıram tam olaraq aşağı dostlar nəyə görə? Çünki Bollinger-ın xəttinin üzərində bu dəqiqə bizdə belə bir trend gedir. Düzgün bir ə, normal bir ə, trade çağılmur bu. Sadəcə indikatora uyaraq biz hərəkət eləyirik. Dostlar, ə, burada olan 12.000-ə kimi mən bu riski eləyəcəm bura. Ondan sonra artıq ə, bizdə balans 12.000-ə düşsə birdən, mən öz strategiyamdan istifadə edib tez balansı qaytaracam dala. Ona görə də videonu bəyənə, dostlar, maraqlı olsun deyə görək indi bizdə bu 5 dəqiqəlikdə belə göstərir. Bax, fikir vermədi biz. 1 dəqiqəlikdə görək haralardadır, 1 dəqiqəlikdə, 1 dəqiqəlikdə də, də, də aşağılardadır. Gəlin, dostlar, 1200-də burdan qoyaq, uşaqlar 1200-də belə qoyaq və qiymətin aşağı gedəcəyinə proqnoz edək. 12 minə gəldiyi düşdü uşaqlar. Əgər bu dəqiqə bizdə bu əməliyyatda minus olarsa, gördünüzmü? Minus oldu. 300 dollar minusa getdi, dostlar. Minusa getdi. 1 dəqiqəlik açmışıq belə. 1 dəqiqəlik niyə açmışıq biz? Mmm, 1 dəqiqəlik əməliyyat açmışıq uşaqlar. 1 dəqiqəlik, 2 dəqiqəlik açmaq lazım idi. Buna fikir vermək lazımdı. Pasta yanını 1 dəqiqəlik yox, 2 dəqiqəlik. Çox önəmlidir uşaqlar. Çox önəmlidir. Yəni 1 dəqiqə, 2 dəqiqə çox önəmli bir ə, faktordur orada. Baxın, ə, 13 13 menə gedib çatırdıq, hamısını itirdiq. Görürsüzmü? Burda da artıq flat gedir. Çox mənasız bazardır, mən xoşuma gəlmədi. Gərək özüm bir dənə analiz eləyim eləncə ticarət edeyim uşaqlar, yoxsa belə olmaz. Balansımızın yarısı getdi. Tak. Ona görə mən indikatorlarla çox ə, özümü yormuram. görəy e, Bollinger, yaxşı Bollingerı başa düşdüyü görəy nə valyutalar var burada? Nə valyutalar var? Bitcoin. Bitcoin. Aha, Bitcoin da 200-300 dollarla yuxarı əməliyyat aça bilərik 2 dəqiqə. Çünki dostlar, həm Bollinger, yenə də deyirəm də Bollingerla ticarət edirik. Bollingerda e, görürsüzmü? də hər toxunuşlardan sonra qiymət yuxarı qalxıb və bizdə böyük bir pin bar var burada. Baxın, bu boyda belə bir pin bar var. Qiymət bura kimi gəlib və qalxıb. Burdan da biz gözləyirik ki, yaşıl bir uzun şam və qiymət gedəcək yuxarı. Elə ağzımdan elə bil oxudular və qırmızı şam buraxdılar aşağı. Tak, investisiya adına nə qədər pulumuz var bizim? 300 dollar investisiya eləmişik uşaqlar 2 dəqiqəlik müddətinə. 300 dollar investisiya olunub və gözləyirik ki, qiymət buradan yuxarı qalxacaq. Nəyə görə? Çünki dostlar, yenə də deyim sizə, indikatorda göründüyü kimi minimumlar maksimuma doğru gedir və bizim biz əməliyyat açmışıq deyə burada şamlar tərpəmmir uşaqlar. Tərpəmmir burada ki şamlar, fikir verin. Amma burada yaxşı bir şans var. O şansdan istifadə eləmək olar. Prosta biraz riskli olacaq. Mhm. Görürsüzmü? Heç tərpənmək istəmir. Birdən-birə gedəcək uşaqlar. Belə olanda birdən-birə bir də görürsüz ki, yam-yaşıl şamı qaldırdılar yuxarı. Hələ ki tələsmir, amma görürük ki, tələsmir. Heç tələsmək istəmir. Mart ayından dostlar, mart ayı girəndən məndə belə ə, çətin bir situasiyalar çoxdu videolarda, baxa bilərsiz, görə bilərsiz. Çətin və maraqlı situasiyalar, ə, son saniyələrdir uşaqlar görək ə, necə olacaq dostlar. Ə, son saniyələr və əməliyyatlarımız pluslan bağlanır uşaqlar, həqiqətən də ləzzət elədi, xoşuma gəldi. Bitcoin bizi necə deyirlər? Burdakı gördüzmü? Yenə də gördüzmü? Dedim tez bazar getməlidir. Həmin ki də gəldi uşaqlar. Bu sadəcə ə, o da çox görmüşəm ki, ona görə dostlar gəlin ə, burdan ə, belə bir şey eləyək. 100 dollardan aşağı əməliyyat açaq. Qiymət biraz da qalxarsa Bollingerə toxunsa ə yenə də aşağı əməliyyat açarıq. Görürük ki bizdə burada PKV yerləri var. Belə bir uzun bir diapazondan sonra ola bilsin bizdə qayıdış oldu. Tak 100 dollarlıq əməliyyat açmışıq. Əməliyyatımızın düz gəlməsində 80 dollar üstündə qazanırıq uşaqlar. Əməliyyatımız doğru gələrsə 80 dollar qazanırıq. Burda isə bağlamaq söhbəti var uşaqlar ə belə bir bağlamaq ə, butonu var. Yəni bu dəqiqə mən bağlayıb 86 dollarımı, yəni 14 dollar ziyanla çıxa bilərəm situasiyadan. İndi bu qiymət düşsə, bu 100%-dən yuxarı olacaq və mən o ə, xırda pulu götürüb çıxa bilərəm. Aha, burada bizdə nə qədə qalıb? Hələ 1 dəqiqə, 11 saniyəmiz var, dostlar. Ə, neçə dəqiqəlik, 2 dəqiqəlik açmışıq biz bunu. 2 dəqiqəlik açmışıq və ə, bu qədər bizdə var. Belə dostlar, bu kontent sizin üçün maraqlıdırmı? Fikirlərinizi yazın. Həm necə deyirlər, yarışmada iştirak edirsiniz, həm də sizin fikirlərinizi bilmək bizim üçün çox əhəmilidir, çox maraqlıdır. Hansı indikatorla ticarət eləməyimizi istəyirsiniz? Hansı indikatoru götürmə, göstərməyimizi istəyirsiniz? Ə, necə işləyir, necə işləmir, hamısını yazın, ə, böyük bir, ə, necə deyirlər, salidn bir şəkildə aşağıda bildirin fikirlərinizi dostlar. Bütün mesajlar oxunur, bütün mesajlara cavab verilir. Ə, necə deyirlər, ən azından hamının mesajı oxunur və bəyənilir. Deməli belə uşaqlar, ə voucher də videonun içindədir, istənilən bir yerdə, istənilən bir saniyədə gələ bilər və gedə bilər. Ona görə də videonu tam izləmək lazımdır ki, həmin voucher-i ola bilsin görəsiz. Çünki voucher elə bir şeydir ki, dostlar, o bir miqla belə gəlir, gedir. <coughs> və plusla bağlanırıq uşaqlar, qəşəng bir plusumuz var. Qəşəng bir plusumuz var. Burda bizdə risksiz əməliyyatlar da var, dostlar. Bitcoin-dan çıxaq, nəsə. Baxaq başqa yerdə nə var? Başqa yerdə görək nə var, uşaqlar, maraqlı bir şey. NZT USD-yə baxaq. NZT USD, NZT USD-də biz 1 dəqiqə müddətinə 100 dollardan aşağı əməliyyat aça bilərik. Çünki dostlar, yenə də Bollinger-də biz görürük ki, gəmir. Böyük yuxarı ə, diapazonlara dəyib və ə, gəlir aşağı, orta diapazonlara SMA keçib və gedir aşağı. Bu, ürəyim dəstəyi, yəni dəstək xəttinə gedir. Ə, dəstək xətti isə bizdə artıq görürsüz ki, burada sıxılma gedir, dostlar və bu sıxılma ə, biraz risk, biraz yox, çox risklidir. Aşağı görəy bizdə necədir. Yenidə gəldi, qiymət dayandı burada. 1 dəqiqəli açmışıq özdə. 1 dəqiqəli açdıq ki, biz hal-hazırda bu sıxılmanı tutaq. Yəni qiymət getsin aşağı, amma görürük ki, heç qiymət aşağı getməyə tələsmir. Mhm. Nə olacaq bizdə son saniyələrdə? ona baş verdi. Minus oldu, uşaqlar minus oldu son saniyələr 1 punkt bağlandı, dostlar. Ona görə də bu valyutadan küsüb gedirik. Bax görək bizdə yuxarıdan avyutalar var, indekslərdə ticarət eləmək daha çox maraqlı olur. Aha, burada biz nə edə bilərik? Gəlin belə eləyə, dostlar, 1 dəqiqə müddətinə. 400 dollarla yuxarı əməliyyat açaq. Nəyə görə dostlar yenə də görürük ki, piləkənddir. 1 2 3 yenə də qırmızı ilə gəlib və biz gözləyirik ki, ayda 1 dəqiqə müddətinə. Oy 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 oy. Nə böyüsəf elədik biz. 1 dəqiqə müddətinə hər bir işdə bir xeyir var. Görək necə olacaq, dostlar. 1 dəqiqə müddətinə girdik biz bura. 2 dəqiqə açmaq istirdim əslində, çünki ə, burada hələ qiymət biraz oynaya bilər, yəni. Oniya bilər. Mhm, görürsüzmü? Yen də piləkən. Baxın, 1 2 3 4. Burda da həmin piləkən ə, ə, əmələ gəlir uşaqlar. Həmin ki piləkən görürsüzmü? Bu boyda uzun bir şamlardan sonra ə, belə bir piləkən əmələ gəlir. Həmin piləkənə görə də biz əməliyyat açırıq. Aha. Əla uşaqlar, plusla bağlandıq, plusla bağlandıq, plusla bağlandıq. Əla. 13 mənə hələ gedib çıxmamışıq uşaqlar. Ay gəlin burada bir dənə də 100 dollarla yuxarı əməliyyat açaq dostlar. Məncə hələ davam olmalıdır. Çünki biz əgər götürsək öz üslubumuzda da hmm, necə dillər istifadə eləsəyik məsəl üçün. Hardadır burada? luç, luç qoysaq. Görürsüzmü? Luç buradan qoysaq biz luç. Belə bir luç, görürsüzmü? Gəlir luçdan yuxarı qiymət gedir və yuxarıda da eyni ilə belə bir şey var. Bir dəqiqəlik açmışuq yenə də. Luç yenə də yuxarıda belə bir ə e, belə bir xətt dostlar. Görürük ki bu koridorun içində qiymət bildiyimiz gedir yəni bu koridorun içində. Vaxtımıza 2 saniyə qalır və əməliyyat minusla bağlanır dostlar. Amma qəşəng bir situasiyadır. Burda qalıb ticarət eləmək olar. 2 3 Aha, 3 dənə əməliyyat açdıq. Yenə də qiymətin yuxarı gedəcəyinə dostlar. Yenə də aşağı düşərsə, burada bizim yerimiz var əməliyyat açmaq üçün. Ona görə bu əməliyyatları biz rahat bir şəkildə riskə ata bilərik. <coughs> 300 dollar əməliyyat açmışıq. Eyni ilə bu situasiyanın özünü doğruldacağına güvənirik dostlar. Çünki belə bir fiqurlar çox az çıxır adamı qabağına. Scalping eləyirik, yuxarıdan aşağı, aşağıdan yuxarı giririk, bab eləncinə əməliyyatı açırıq və gözləyirik dostlar. Burada da aha, görürük ki, çox mükəmməl bir şəkildə qiymət yuxarı qalxır və yuxarı qalxarsa dostlar, ə, elə Bollingerun artıq xəttinə dəyildi, yuxarı qalxa buralara dəyərsə, bab şü mükəmməl olardı. Yenə bir əməliyyat açardı uşaqlar və mükəmməl bir şəkildə Ə, plus aldı eləyərdik. Burdan çox gözəl bir plusumuzu əldə eləyirik və artıq xeyirlə çıxmış oluruq. Aha. Opa, belə bir interfeys qəşəng idi məncə. Gözləməyə olar uşaqlar, yenə də gözləməyə olar ki, qiymət biraz da qalxsın. Mhm. Mm Gəlin bir dənə də 100 dollarla yuxarı əməliyyat açaq dostlar, çünki yuxarı getmək potensialımız daha çoxdur. Belə bir şamdan sonra bütün şamlar yidi. Qalxdı yuxarı potensial. Məncə hələ yenə də yaşıl bir şam bura kimi gələcəyi dostlar. Çünki gəlməlidir. Bu tərəflərə biz baxanda görürük ki, Yəni böyümələr daha çoxdur, da. amma burada da yenə də bu burdakı kimi görürsüzmü? Burdakını görürsüz, burdakını görürsüz. Elə bir şey ola bilər, ondan sonra yenidən yuxarı qalxma ola bilər. Yəni belə bir şey deyim sizə. Mhm. Mm bir dəqiqəlik açmışıq. Hələ 23 saniyəmiz var, dostlar. Yen yəni də bax belə bir burdakı kimi situasiya ə, ola bilər bax. İ görürsüzmü? Elə həmin situasiyaya oxşuyur. Məncə bu dəqiqə qiymətə gələcək bura. Bura gəlsə mükəmməl olardı dostlar. Aşağıda əməliyyat açardıq. Ə, video artıq nə qədə gedir dostlar? 27 dəqiqə gedir. Kamera məndə 30 dəqiqədə sönür. Ona görə də uşaqlar, məncə bəsdir dostlar, məncə bəsdir, dayanmağın vaxtıdır. Ay da buna baxıb, buna baxıb, buna baxıb. A, buna baxıb buralara gəlsə. Dostlar, dayanmağın vaxtıdır, bəs eləyər uşaqlar. Bəs eləyər, bəs eləyər. Bu günləri belə bir əməliyyatlar açdıq. Qəşəng bir əməliyyatlarımız oldu, dostlar. Qəşəng bir, mükəmməl bir şəkildə ə, ə, əməliyyatlarımız oldu, ləzzətli bir şəkildə, dostlar. Ə, balansımız hal-hazırda 13232-dir. Keçən ə, videoda, bunun ondan da qabaqki videoda biz bunu itirmişdik, yəni izləyicilər bilirlər. Baxa bilərsiz, video var kanalda buraları da bir yerə qoyaram. Baxarsınız dostlar. Oldu, çox sağ olun videoya baxdığınız üçün. Dostlar, voucheri tapmısınızsa mənə Instagramda yazın əlbəttə ki, Instagramda da bizi izləyin. TikTok-da da bizi izləyin, burada da bizi izləyin, konkursa iştirak edin dostlar. Hər həftə mən özüm sizinlə görüşürəm və yox uddu ki, görüntülü danışırıq və sizin kartınıza həmen pul göndərilir dostlar. Oldu. Çox sağ olun. Hələli, növbəti videoda görüşməğ ümidilə. Bye-bye.